Salam, hər vaxtınız xeyir. Proqramın lap əvvəlindən sizə müdhiş bir kadr göstərəcəm. Bir azərbaycanlı öz sağlamlığı uğrunda səhiyyə sistemi ilə müharibə aparır. Sözün həqiqi mənasına ən yaxın şəkildə müharibə aparır. Burası Azərbaycandır. İlham Əliyevin əhalisi ilə birlikdə atasından miras olaraq aldığı ölkənin reallıqları budur. Xanıma niyə kömək eləmirsiniz ki? Azərbaycan vətəndaşı deyil bu. Niyə kömək eləmək istəmirsiniz, hə? Ölürü bu xanım. Qan qusur, niyə eləmirsiniz, hə? Mənim də uşağım var, mənim də övladım var. Yoxdur övladım. Yoxdur, xəstə baxan yoxdur, oradan oradır. Ay, niyə xadar buradan, nə günə düşədən, nə olacaq? Səhiyyə bəs nəyə xidmət edir, xanım? Altı ildə əziyyət çəkir bu insan. Qan qusur gündən günə. Mən ölməməliyəm. Səlahiyyətli şəxs var, naziri burada əvəz eləyə. Yəqin ki, yer budadır, gedəmə ilə var, struktur var. Bir dəqiqə, su gətirin də, su gətirin bir dəqiqə. Bura göndərlər. Burada su var, bəyəm. Maşından gəldi sənə, su gətirin. Su verin, su verin, su verin oradan. Su verin, uşaq. Bir nəfər yoxdur, oradan çağırırsınız. Bir nəfər yoxdur, oradan qarabada. Həmsi, stoldan verin, burada otursun. Bir de stol yerindən. Yerdədir, yerdədir, oradan stol verin. Mən mətbuat istəyəm, bəli icazəm var, bəli icazəm var, mətbuat, mətbuat müstəqildir, çəkə bilər, bəs onlar niyə belə eləyir? Bunda qan boğazında problemləri var, qan boğazından gəlir, nəsə belə bir şey var da bunda. Heç nə istəyə bilər.
Geç bir an. Görürsünüz mü? Hal hazırda cürürler. Vətəndaşın bu halına, bu vəziyyətlə. Kimse gelsin bu. Kimse gelsin. Biz sizi aparmırız, hemen. Təcili tibbi yardım, sadəcə olaraq müayinə, əsas ilkin... İndi isə keçək həftənin başqa olaylarına. Michel Forst adlı bir BMT əməkdaşı bu həftə Azərbaycan hakimiyyətinə od qoydu desək yanılmarıq. Deməli, hökumətin xarici siyasət məmurları və daxili intriqa yuvaları fikirləşib, ortaq məxrəc tapıb Birləşmiş Millətlər Təşkilatından insan haqları ilə bağlı bir komissar dəvət ediblər ki, gəlib bunların əməllərini tərifləsin. O da gəlib Azərbaycandakı fəallarla, insan haqları müdafiəçiləri ilə, hakimiyyət nümayəndələri ilə, siyasi dustaqlarla görüşəndən sonra Bakıda mətbuat konferansı keçirib. Çıxışında bildirib ki, Azərbaycanda klassik diktatura qurulur, insan haqları fəalları misli görünməmiş şəkildə təqib edilir, mətbuat azadlığı məhv edilib və s. Yəni, onun dediklərinin heç biri, heç bir cümləsi, heç bir abzası Azərbaycan hakimiyyətinin cənab Forst üçün göndərdiyi dəvətnamənin ləzzətini yaşamağa imkan verməyib. Cənab Michel Forstun yaratdığı nümunə budur ki, xirtdəyinə qədər korrupsiyaya yuvarlanmış UNESCO-su, ISESCO-su və başqa oğru rüşvətxor quruluşları ilə birlikdə reputasiyasını bulaşdırmış Birləşmiş Millətlər Təşkilatında belə vicdanını itirməyən, kürü diplomatiyasının miskin qurbanına çevrilməyən məmurlar və diplomatlar var. Michel Forst hakimiyyətin özünün dəvət etdiyi adamıdır, amma hökumət bu dəvət kağızından ləzzət ala bilmədi. Forstun hesabatına baxıb, onu da erməni dəyirmanına su daşımaqda ittiham etdilər. Hakimiyyətə ikinci zərbə də AŞPA-nın Venesiya komissiyasından gəldi. Diqqət edin, AŞPA-nın, yəni Avropa Şurası Parlament Assambleyasının. Bu qurum da kürü diplomatiyasının ən çox bulaşdırdığı Azərbaycan mənşəli rüşvət pullarının cövlan etdiyi bir-birinin dalınca Azərbaycandan olan bu tip diplomatiya dəllallarının tilovuna düşən deputatlarla məşhur olan AŞPA-nın da Venesiya komissiyası İlham Əliyevin referendum ideyasını darmadağın elədi. Venesiya komissiyası AŞPA üzvü olan ölkələrdə seçki və hüquq sistemi ilə bağlı rəylər verir. Hökumətlər öz ölkələrində seçki və konstitusiya islahatlarını Venesiya komissiyasının mütəxəssisləri ilə razılaşdırmaq öhdəliyi götürürlər. Azərbaycan da bu öhdəliyi götürüb, amma konstitusiya dəyişikliklərini tərcümə edib Venesiya komissiyasına göndərməyiblər. Bu komissiyanın mütəxəssisləri də eləməyiblər tənbəlli, gözləri referenduma çıxarılan normaları tərcümə ediblər və görüblər ki, İlham Əliyev klassik diktaturaya doğru iri addımlarla irəliyir və konstitusiyaya sırılan dəyişikliklər də həmin diktator iştahasının təcəssümüdür. Xatırladım ki, bu Venesiya komissiyasının ilkin rəyidir. Daha geniş və yekun rəy isə oktyabrın 14-də və 15-də keçiriləcək plenar iclas zamanı ortalığa qoyulacaq. Onu da xatırladım ki, sentyabrın 12-sində Milli Şuranın sədri Cəmil Həsənli, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu və Avropada yeni yaranan ANT hərəkatının təmsilçiləri Venesiya komissiyasında və AŞPA-da rəhbərliklə görüşlər keçirmişdilər. Bu görüşlər barədə ölkə mətbuatında, səhv etmirəmsə hətta Azərbaycan saatında da məlumatlar verilib. Həmin görüşlərdə Milli Şuranın və ANT hərəkatının nümayəndələri də təkidlə bildirmişdilər ki, referenduma çıxarılan məsələlər barədə ilkin hüquqi qiymət referendumdan əvvəl açıqlanmalıdır ki, onun bir dəyəri olsun. Və belə də oldu. İlham Əliyevin başı Biləsuvarda və Sabirabadda əhəmiyyətsiz pambıq şitillərinə baxmağa qarışanda, daha doğrusu referendumu arxa plana atıb, pambıqlıqda gizlənməklə gündəmi dəyişmək istədiyi ərəfədə onun referendum planlarının hüquqi dəyəri verildi. Niyə pambıqlıqda? Bu da çox ilginc məsələdir. Məncə, ötən əsrin 70-ci illərindən qalan Azərbaycan məmurları İlham Əliyevə deməli idilər ki, həmin o ağ-qızıl illərində Azərbaycanda heç zaman 1 milyon ton pambıq istehsal edilməyib. Bu, pripiska idi.
şişirdilmiş saxta göstəricilər idi. Əslində, o zaman Heydər Əliyevi qətiyyən maraqlandırmırdı ki, Azərbaycanda nə qədər pambıq istehsal ediləcək. Onu maraqlandıran bir-iki məsələ vardı. Birincisi, pambıq şousu insanlara zülm etmək üçün təsərrüfat perspektivləri yaradırdı. İkincisi isə bu pambıq söhbətini saxtalaşdırıb sosialist əməyi qəhrəmanı adı almaq, bir təhər politbüroya dürtülmək, Brejnevə görün baxım edib Moskvaya yol tapmaq mümkün idi. Və bütün bunlara da nail oldu. İndi İlham Əliyevin pambıq sevdası atasının o zamanki pambıq əməliyyatlarının dərk edilməyən təkrarıdır. Hətta o yerə qədər təkrarıdır ki, məktəbliləri də pambıq yığımına cəlb edirlər. Şagirdlər kilosu 5 qəpikdən pambıq yığımına aparılır. Gözəl ağa çox gözəl idi, vurdu, çiçək də çıxartdı. Təhsil onsuz da it günündə idi. İndi bundan sonra şagirdlərin it günündə olan təhsildən də qoparılması bir neçə ilin ən savadsız zümrəsini yetişdirmək üçün bütün qara niyyətləri gerçəkləşdirəcək. Üstəlik, şagirdlərin pambıq yığımına cəlb edilməsi onları lap yeni yetmə zamanlarından inzibati dələduzluqla qarşılaşdıracaq. Ona görə ki, şagirdlərə atacaqlar. 100% əminəm ki, atacaqlar. Ola bilməz ki, 13-15 yaşlı uşaqlara pambıq yığdırıb onların pullarını da versinlər. Mümkün deyil. Bunlar 80 yaşlı adamların da gözlərindən tüş çəkirlər. Onda qala ki, balaca uşaqlar ola. Amma gəlin bir məsələyə baxaq ki, indi Azərbaycana pambıq lazımdırmı? Daha doğrusu bu hayküylü, dartmayaxam cırıldı kampaniyası ilə pambıq məhəbbətinin hansısa perspektivləri varmı? Bu nə hoqqadır belə və nə avantüradır? Mütəxəssisi dinləyin. Çox təəssüflər olsun ki, son zamanlar kampaniya xarakterli kifayət qədər tədbirlər görülür və bu tədbirlərin biz görürük ki, yəni, davamlı olaraq aparılsa da hər hansı bir nəticəsi yoxdur. Eləcə də pambıqçılıqla bağlı, bu da növbəti bir kampaniyadır. Bilirsiniz, Azərbaycan uzun müddət pambıqçılıqla məşğul olan bir ölkədir. Yəni, çox təəssüflər olsun ki, biz bu sahəni nə Sovet dönəmində inkişaf etdirə bildik, nə də sonrakı etapda. Yalnız bu sahə ilə məşğul olunur. Yəni, bu sahədə bizim elmimiz inkişaf etdirilmədi. Bizim demək olar ki, toxumçuluq ümumiyyətlə bu sahədə sıradan çıxarılıb. Bugün tam 100% biz toxumu idxal edirik və texnika, texnoloji avadanlıqlar, bu sahədə deyək ki, istifadə olunan istehsal vasitələri hamısı xaricdən gətirilir. Belə olan halda bu sahəni inkişaf etdirmək bu mümkün deyil. Və Sovet dönəmində də bu sahə ilə məşğul olublar. Düzdür, istehsalı 1 milyon ton göstəriblər. Ancaq sizə deyim, bunun tən yarısı Pripiska idi. Yəni, təxminən Azərbaycanda 500 min ton pambıq istehsal olunurdu. Əkin sahələri ilə 300 min hektara yaxın idi. Yəni, 500 min ton pambıq istehsal edilən zamanda 500 min ton da əlavə Pripiska edilirdi. Və sonraki etapda da elə biz gördük ki, bu sahə inkişaf etdirilmədi. Bu sahədə mövcud olan problemlər aradan qaldırılmadı və bu sahədə tənəzzül prosesi getdi. Keçən il 18 min hektar sahədə əkin işləri aparıldı və 35 min ton cəmi cümlətəni pambıq əldə edildi. Bu da onu gətirib çıxartdı ki, artıq bu sahə ilə bağlı marağı olan fermerlər azalıb və bu sahə gəlirli deyil. Ona görə də sahəyə meyli olan, dediyim kimi, fermerlərin, kəndlilərin sayı azalmışdı. İndi bunlar son zamanlar bəzi tədbirlər həyata keçirirlər. Bəlkə ki, texnikanın alınmasından bağlı elan ediblər, bəzi bir hissəsini gətiriblər və tələm-tələsik, deməli, aprel ayında pambıqçılığı inkişaf etdirmək haqda bir neçə sənədlər imzalandı, tapşırıqlar verildi. Ancaq gəlin görək,
aprel ayında verilen tapşırıq necə həyata keçirildi? Elə aprel ayının sonu, may ayında hətta biz gördük ki, pambıq səpini həyata keçirildi. Və bunun acı nəticəsi artıq ortadadır. Avqust ayının təxminən əvvəlki illərdə, avqust ayının ortalarında yığım başlasa da, hələ deməli, əsasən pambıq istehsalına məşğul olan rayonlarda hələ yığım başlanılmıyor. Və müddət bir ay gecikdirilir. Və bu o deməkdir ki, indi Azərbaycanda da payız yağışları artıq başlayıb regionlarda və bu müddəti uzadacaq. Hətta sizə deyim, biz indi onu da görəcəyik ki, deməli, yanvar ayında pambıq yığıma gediləcək. Əlbəttə, bu formada bu sahəni inkişaf etdirmək mümkün deyil. İndi bu sahəyə deməli, yığım üçün cəlb edirlər məktəb şagirdlərini. Onların hər kiloqramı 5 qəpik ödəməklə uşaqları yığıma cəlb ediblər. Bu da ondan xəbər verir ki, inzibati qayda ilə istəyirlər bunlar bu sahəni inkişaf etdirsin. Bilirsiniz ki, xüsusən bu il əkinlə məşğul olub bələdiyyə deməli, qurumları, sonra yerli icra orqanları, əsasən onlardır pambıq əkini ilə məşğul olanlar. Bu da yuxarıdan verilən göstərişə uyğun olaraq həyata keçirilib, yəni inzibati qayda ilə. İnzibati qayda ilə göstəriş verməklə Azərbaycanda pambıqçılığı inkişaf etdirmək mümkün olmayacaq. Burada rəqabət mühiti olmalıdır. Kəndlilər deməli, istehsal etdikləri məhsulu özləri dünya bazarına çıxarmalıdır. Yəni, özləri marağında olmalıdır istehsalda. İstehsalda da o vaxt marağında olacaq ki, onlar bu sahədən gəlir əldə etsinlər. Bugün, deməli, bunlar istehsal etdiyi məhsulu MTK-ya təhvil verirlər. MTK da çox ucuz qiymətə alır. Keçən il 41 qəpikdən alırdı, bu il 50 qəpiyə qaldırıblar. Ancaq bu da çox ucuz qiymətədir. Əgər qonşu İranda bizim Azərbaycan manatı ilə 1 kiloqramını 1 manat 50 qəpikdən qəbul edirlərsə, fermerlərdən alırlarsa, Azərbaycanda bugün 3 dəfə ucuz qiymətə 50 qəpiyə alırlar. Vahid bəyi dinləyəndən sonra şəxsən mənim ağlıma bir fikir hakim olur ki, İlham Əliyev pambıq sezonuna da məsələn Formula 1 və ya Dolma Festivalı əhəmiyyətində bir şey kimi yanaşır. Ciddi istehsal təsərrüfat adamı olmayanda, belə məsələlərdən baş çıxartmayanda nəticə də Vahid bəyin dediyi kimi olur. Amma tələsməyin, hələ bu pambıq məsələsinə qaydacıyıq. Əslində bunların referendumları da belədir. Pambıq istehsalı kimi bir şeydir. Sabah sizi referenduma gəlməyə dəvət edirlər. Amma bu kampaniyanın gedişində Yeni Azərbaycan Partiyası adına bir təbliğat kampaniyasını tərəfdarları ilə birgə miting keçirildiyini gördünüzmü? Bircə mitingləri ictimai diqqəti cəlb etdi. Bu mitingi Cəbrayıl rayonundan olan qaçqınların hesabına düzəldiblər. Niyə Cəbrayıldan? Çünki prezidentin biləsuvarlı dostu tapılandan sonra zühur edən, 2008-ci ildə prezident təqaüdü alması üçün sərəncam verilən, düz 8 ildən sonra itkin əskər kimi birdən-birə tapılan başqa bir prezident dostu da Cəbrayıldan idi. Və o xalanı dünən sizə təqdim etdim. Yəni Kamılxan xalanı. Şübhəsiz, Kamılxan xala itmiş dostunu, yəni İlham Əliyevi tapandan sonra onun çevrəsində çoxlu böyük adamın olduğunu görərək riqqətə gəlib, işğal edilmiş rayonun sakinlərini oradan-buradan toplayıb bir miting düzəldib və həmin mitingə də elə həmin Cəbrayıl rayonundan olan bu gəncə söz veriblər. Yəni ki, çoxları mənə tanıyır, tanımayla üstünü tanışdırım. İndicam Qurbanov, ağır təsirliyəm, böyük məcan kənd sakiniyəm. Bu, əslində gelişmiş bir tədbirdir. Bu tədbir müxalifətin mitinginin qabaq təşkil olunmalı idi. O ayın 11-də, ayın 18-də Xalq Cəbhəsinin müsabaq mitingi təşkil edilir. Bu, əslində gelişdirilibdir. Bu miting dəyəki ayın 5-dən, 6-dan başlamalıdır. Özdə ki, bu tamada olaraq hər qəsəbələrə kesilməlidir. Mən bugün burada bu istiham görürəm, ürəyim asılır. Yəni, Azərbaycan Partiyasının qüdrətini, qüvvətini görürəm. Bu qədər kütlə vardır. Minlərlə insan ona dəstək olmalı gəlib. Onun reformunun dəyişikliyinə hər demək üçün buradadır, dəstəkləmək üçün buradadır. Mənim ürəyim asılır. Ümumiyyətlə, Azərbaycanda seçiyyə ənənəsi, müstəqillik qurulana bu tərəfə demokratik seçiyyə ənənəmiz qurulur. Necə 92-ci ildə xalq demokratik yoluna öz prezidentini seçdi, 93-cü ildə seçdi, 98-ci ildə seçdi, 2003-cü ildə, 2005-ci ildə parlament seçdi. Ümumiyyətlə, Azərbaycanda seçki ənənələri, seçki demokratiyası, seçki şəffaflığı dünyaya bir modeldir, mayədə gəlir ki,
Mən bəzi ölkələrdə görürsən ki, seçki saxtakarlığı olur. Mən xəbərlərə baxırıq, Avstriyada baxırıq. Deyək ki, Norveçdə, İsveçdə, Hollandiyada, adların qovuna görə demokratik ölkə seçki saxtakarlığı edir. Lütiyyən olur. Biz necədir? Bir türkünün bir hinə girib bir toy qoraması. Mənə ziyan, mən bir türkü gəldim, mənim 20 girib bir toy qoraq. O mənə ziyandır. Mən yumurtaya bir toyum gedəcək. Amma biz bülteni uğrayan bir, o tülküdən də, o çakkaldan da üzr istəyirəm, ifadələrəm yerə. O bütün canlıların ən aşağı məhluk o bülteni olsun ki, xalqın gələcəyi ilə, xalqın gələcəyi ilə oynayır, xalqın pravlanlığı ilə, demokratiyası ilə, hürriyyəti ilə oynayır, xalqın payını oynayır olmaz. Biz bugün bura nə yığışmışıq? Biz bugün bura analogsuz inkişafa yığışmışıq. Biz bugün bura analogsuz təhsilə, analogsuz səhiyyə, analogsuz mədəniyyətə yığışmışıq. Mən özüm pedagoji universitetin fizika fakültəsini tanımışam. Türkiyədə Hacı Təpəni ODTÜ, Avropanın görən məşğul universitetidir. Onu qoyub gəlib mənim 5 dənə Türkiyə vətəndaşı tələbə yoldaşım var. Nəyi göstərir? Təhsilimizin kulumlar sənəqdəsinin inkişafını göstərir. Nə olsun, bəziləri deyir ki, müəllimə az maaş verir. Hadır Öcəfli müəllim ziyarı şəxsi onun yolunu göstərdi. Müəllim zəhmət çəksin, dərsdən sonra geçsin, başqa işlərə məşğul olsun. Fiziki işlə məşğul olsun. Nə olacaq? Heyvan saxlasın. Bax biz, Məzanlılar, Cəbrailər, heyvanlardan əl çəkilik yox. Muğan çöldüyündə bizi heyvan saxlayır, məlli mi? Amma heyvan saxlayır. Yəni, Hadır Əcəli çox gözəl bunun modelini verdi. Ümumiyyətlə, bilmən müxalifət indiki hakimiyyəti nəyi bəyəndir, mənə maraqlıdır. Norveç orada damaq ağzından mələşir, Hollandiyada damaq qaçqı çıxı küsələrdə yaşayır. Berlindən difunət başa gedir. Berlin difunətin içərisindədir. Bizim ölkəyə nə olub ki? Bəlkə bizdə orada odadakı kimi namusun, vicdanın üzr istəmək haqqı satıb rüşvət alan məmurlar var. Bizdə elə şey yoxdur. Avropa başa gedir. Cüleyan insan azadlığı deyirlər, demokratiya deyirlər. Nəvimizə deyirlər ki, siyasi məhbuslarınız var. Cüleyan Asas İsveçrədə həbsdədir. Niyə tutursan bunu? Siyasi baxışlarına görə. Bizə niyə deyirsən? Gəl bizdə bir dənə siyasi tutuq göstər. Vicdan məhbusu göstər. Var, yoxdur. Onlar vicdansız olan özləridir. Özlərindəkən yorumlar bizə şey edir. Biz necə edim? O məmurlar o dövlətin necə yönəldiyində mənim başım çıxmır. Bir rüşvət alan məmur biz nəyə bənziyir? Xalqın yolundan kəsir, qoy yol təbirinə, işıq təbirinə, su çəkilişinə, çəkəsib özünə var dövlət yığan məmur. Necə deyim? Danışıq olmaq yaxşıdır. Danışıq olmasa işləri görsənmə, yerin altında işləyir. Öz üçün iş qurur, nə bilim, yaşayır da öz üçün. Həşərat olmaq yaxşıdır. Amma o məmurlar, baxırsan xaricdəki, Norveç ilə, Norveç baş alıb gedir rüşvət var məmurlarında. Hollandiya onun kimi, İsveçrə onun kimi, Danimarka onun kimi, altta demokratik. İnanın ki, həqiqi demokratiya bizdədir. Onlara demokratiya deyən bir şey yoxdur. Demokratiyanın kötüyün biz 1918-ci ildə Məmməd Əmin Rəsulzadənin başlığına qoymuşuq. Şərqdə ilk demokratik cümhuriyyəti qurmuşuq biz. Hələ şərqdə Türkiyə kimi, nə bilim, digər böyük dövlətlər kimi hökumət qura bilməyənlər, dövlət qura bilməyənlər. Biz o vaxt demokratik cümhuriyyət qurmuşuq. 91-ci ildə ikinci prezidentimiz Əbülbəz Yəncəbəyin rəhbərliyi altında 88-ci ildə başlayan milli hərəkat Azərbaycan xalqı çox mübariz xalqdır. 88-89-cu ildə o dünyanın ən mübariz xalqı seçilmişdi. İnsanlar indi hökumət deyir, o vaxt onsavət deyirlər. Milyonlarla insan yığışır qoran əvnər ki, müstəqilliyimizi bərpa eləyək, müstəqilliyimiz yenidən qurulsun. Və nail oldu, 91-ci ildə Əbülbəz Yəncəbəy və ətrafındakı insanlar. Sonra da indi o insanlar dəvmər necə oldu? O insanlar Azərbaycan müstəqilliyini qurdular və müstəqillik haqqına qol çəkdilər. 92-ci ilə xalqımız gəldi, onun səylərinə görə demokratik şəkildə onu prezident seçdilər. Prezident seçdilər ki, bu Azərbaycanın ilk dəfə MDB-də ilk dəfə olaraq Azərbaycanın rus ordusunu çıxartdı. Ali məktəblərə qəbul test üsulundan gətirdi. Milli valyutanı dəyişdi, manat elədi. Əqbamızı dəyişdi, latın əqbası elədi. Sonra 93-cü ildə Ulu Öndər gəldi, seçkilərə qatıldı. Bax, demokratik şəkildə onu səs verdi. Bəzində elə seçki saxta gəlir, düzdür. Məhz 2008-ci ildə seçki saxta gəlir olubdur, prezident seçkilərində. İlham Əliyevə 80% seçilir. Amma 80% olmalıdır, o 95-98% olmalıdır. O 15-18% kimi saxtalaşdırıbdır. Ola bilməz ki, İlham Əliyev kimi dahi bir şəxs 80% səs yığsın. 95, bəlkə 100% səs yığmalıydı o. Mən inanmıram. 98% toplamış, 98%. Ona 2013-cü ildə olmuş, 80%. Yəni, o 13% saxtakarlıq ediblər. Bugün millətimizə xidmət edən məmurlar var, nazirlər var, icra başçılar var. İnan ki, baxırsan, mən Gürcüstana getmişdim. Rustavidə bir böyük villa var. Deyirsən, bura kim deyir, Rustavi icra kimi başçısıdır. Bizim icra başçıların ilə bir şəraiti yoxdur. Bəlkə elə kirayədə yaşayırlar.
İnanın səmimiyyətimə. Bəlkə də orada şəhid yaşadılar. Nazir rəhmiz onun kimi. Doğrudur. Bu gəncin hansı auditoriya qarşısında çıxış etdiyi bilinmir. Amma hənirtilərdən hiss olunur ki, orada başqa adamlar da var. Yapın Cəbrayil şöbəsi mitingə gələn adamları göstərmir. Yəqin qorxurlar ki, mitingdən sonra polis onları bircə-bircə dənləyər. Göstərilən yalnız bu yeni tipli gəncdir ki, onu da polisin yaxalayacağına zərrə qədər də şübhə etmirəm. Axı Milli Şuranın mitinglərinə icazə verib, mitinglərin böyük izdihamla dəstəkləndiyindən qorxuya düşüb, polisə irəli əmrini də elə həmin səbəbə görə vermişdilər. Miting insanların kütləvi şəkildə toplaşıb öz etirazlarını və ya hətta razılıqlarını bildirməsi, gerçəyi danışması və ya hətta kütləvi yaltaqlıq səhnələri yaratması da bunların stillərinə uyğun gəlmir. Bunlar hesab edirlər ki, dissidentlər tək-tək olmalıdır. Eyni zamanda hesab edirlər ki, kimsə yaltaqlanmaq istəyirsə, bunu da tək-tək etməlidir. Getsin, Azərbaycan qəzetinə yazsın, Səs qəzetinə yazsın və ya yenicə köynəklərindən keçirdikləri, təzə-təzə məngirlədikləri başqa yaltaqlıq tribunalarında özünü göstərsin. Kütləvilik olmaz. Kütləvi etirazlar isə bunları dəli edir. Arxalarında xalqın dəstəyinin olmadığını görmək, irəlidə isə dəhşətli uçurumun qaraldığını hiss etmək bunları çıldırır. Buna görə də xalqın öz rəyini kütləvi ifadə etmək cəhdlərinə nifrət edirlər. Bu axı pambıq plantasiyası deyil ki, işlər pambıq kimi geçsin. Milli Şura olaraq referendum barədə qərar verilən ilk gündən biz referendumu dəyərləndirib, konstitusiya çıxarılan dəyişikləri müzakirə edərək belə qərara gəldi ki, bu referendumda iştirakdan imtina eləyək, amma referendumun əleyhinə kütləvi aksiyalar keçirək və bununla bağlı Milli Şura bəyanat verdi və xalqı kütləvi aksiyalara çağırdı referendumla bağlı. Qərarımız bundan ibarət idi ki, referenduma qədər qalan müddətdə mitinqlər keçirək və mitinqlər vasitəsindən referendumla bağlı mövqeyimizi ortaya qoyaq. Bununla əlaqədar olaraq biz sərbəst toplaşma azadlığı haqqında qanuna müvafiq olaraq Bakı şəhər icra hakimiyyətinə müraciət etdik. İlk müraciətimiz 4 sentyabrla bağlı idi. Bundan əlavə biz 11 sentyabr, 17 sentyabr və 24 sentyabrla bağlı da müraciətlər etmişdik. Yəni, bütün bunlar ona görədir ki, qanunun müvafiq maddəsinə görə mitinq keçirilərkən əvvəlcə ədəb müraciət olunmalıdır. Ən azı sərbəst toplaşma azadlığı haqqında qanunun 5-ci maddəsinə görə ən azı müraciətdə 5-3 günü olmalıdır. Yəni, bütün bunları nəzərə alaraq biz əvvəlcədən müraciət etmişdik, həm də onu nəzərə almışdıq ki, dəfələrlə praktikada olub ki, Bakı Şəhər İcra Hakimiyyəti qeyri-qanunsuz, qeyri-qanuni olaraq bizim mitinqlərə yazdığımız müddətdə icazə verməyib və biz nəzərə almışıq, əgər 17-sinə müraciət etmişik, razılıq verməyəcəkləri halda, məsələn, 24-də bu mitingi keçirə bilərik. Bu, bizim Milli Şura olaraq, Xalq Cəbhəsi olaraq həm də taktiki bir gedişimiz idi. Məlumatınız var ki, yəni biz referenduma qədər artıq 2 miting keçirmişik. Bu miting 11 sentyabrda bir baş tutub Bakı şəhərində, məhsul stadionunda. Digər isə 17 sentyabrda baş tutub. Özünüz bilirsiniz ki, hər iki mitingin nəticəsindən razıyıq, kifayət qədər izdihamlı mitinglər olub. Məsələnin bir başqa tərəfi var ki, 11 sentyabr mitingindən sonra Azərbaycan hakimiyyəti çox ciddi narahatçılıq keçirməyə başladı və bizim 17 sentyabr miting ərəfəsi kütləvi həbslərə start verdi. Məlumatımız vardı ki, yuxarıdan rayon polis idarələrinə, digər güc strukturlarına, rayon rəhbərlərinə belə bir məlumat verilmişdi ki, mitinqlə bağlı razılıq vermişik, amma bu anlama gəlmir ki, o mitinq baş tutmalıdır. Ona görə də mitinqə istənilən bütün formalardan istifadə edərək mitinqə maneçilik törədilməsi bütün rayon polis orqanlarına, digər strukturlara tapşırılmışdı. 15 sentyabrdan hələ bir neçə bizim fəalımız var ki, artıq 14 sentyabrdan başlayaraq fəallar qeyri-qanuni olaraq polis idarələrinə çağırıldı, evlərinə gələrək onlar qeyri-qanuni olaraq polis idarələrinə aparıldı və saatlarla orada saxlanıldı və sabahı saat 9-dan bir də polis idarəsinə gəlmək barədə onların qarşısında tələb qoyuldu. Və beləliklə, miting başlayan ərəfiyə qədər, biz siyahı hələ indiyə qədər də dəqiqləşməyib, bir çoxları
bir neçə gün, dəfələrlə hər gün həbsdə aparıb polis idarələrində saxlayıblar və bugünə olan artıq bizim 100-ə qədər xalq cəbhəsinin fəalları, onların da əksəriyyəti mitinqin təşkilatçıları olan adamlar həbs olunublar. Bir neçəsi 2 gün saxlanılıb, 1 gün saxlanılıb, saatlarla saxlanılıb, mitingə qədər saxlanılıb və beləliklə 100-ə qədər fəal həbs olunub. Onlardan 6 nəfərinə 5 sutkadan 30 sutkaya qədər həbs cəzası verilib. O cümlədən rayonlarda da belə bir fakt var və Bakının özündə bir neçə belə bir fakt var. Yəni, bunu hakimiyyət niyə edirdi? Çox narahat idilər və bilirdilər ki, Azərbaycan xalqı Milli Şuranın mövqeyinə dəstək verir, Azərbaycan xalqı referenduma çıxarılan dəyişikliklərlə, konstitusiya dəyişikliklərinin əleyhinədir. Ona görə Milli Şuranın mitinglərinə fakt ondan ibarət oldu ki, dəstək verdi və elə etmək lazımdır ki, 17 sentyabrda bu miting iştirakçılarının sayı azalsın, miting kütləvi xarakteri almasın. Amma Azərbaycan hakimiyyətinin gözlədiyi kimi olmadı. Həmin günü miting baş tutdu, baxmayaraq ki, çox əlverişsiz bir hava şəraiti idi, leysan yağış altında o miting baş tutdu. Miting günü Kürdəmir istiqamətindən, Saatlı Sabirabad istiqamətindən əsas yol tamamilə bağlandı. Minlərlə maşın artıq Hacı Qabul yolunda yol bağlanmışdı və bunların mitingə gələnlərin qarşısı alınırdı. O cümlədən Bakı şəhərinin özündə belə metrolarda müəyyən əngəl yaradıqları nəqliyyat vasitələrində digər variantlarla mitingə maneçilik törədiblər. Amma buna baxmayaraq miting kifayət qədər öz məqsədinə nail oldu, kifayət qədər kütləvi bir miting keçdi və hakimiyyət buna da dözmədi. Mitingdən dərhal sonra və əvvəlcə mən onu qeyd eləmək istəyirəm ki, bunların planı var idi. Mitingdən çıxanları bir istiqamətə yönəldərək metro istiqamətinə bir tərəf polis işçiləri tərəfindən bağlandı. Digər istiqamətə metroya tərəf gedən miting iştirakçılarını heç bir əsası olmadan avtobuslara dolduraraq Yasamal rayon polis idarəsinə və onun digər bölmələrinə aparıldı. Və həmin gün bizdə məlumat var ki, 200-dən çox adam həbs olunmuşdu. Eyni zamanda bura jurnalistlər də daxil idi, fəallar da daxil idi, sıravi vətəndaşlar da daxil idi. Və beləliklə həmin gecə saatlarından başlayaraq tutulanların əksəriyyəti və səhər saatlarından buraxıldı və 13 nəfər məhkəməyə aparıldı. Və 13 nəfərdən də bilirsiniz ki, 12 nəfərinə 8 sutka həbs verildi, bir nəfərdə 200 manat cərmələndi və bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycan hakimiyyəti mitinglərdən narahatdır, Azərbaycan xalqının bu hakimiyyətin apardığı siyasətdən narazı olduğunu bilir, ona görə mitinglərin kütləvi xarakteri almağından narazıdır. Azərbaycan hakimiyyəti bununla da kifayətlənməyib. Günü bugünə qədər mitingdə iştirak edən adamlar bir-bir rayonlardan tutmuş Bakı şəhərinə qədər, hətta xanımlar belə polis idarələrinə çağırılır. Niyə görə mitingə gedibsən deyə onlara hədə qorxular gəlinir, təzyiq edilir və onlara xəbərdarlıq edilir ki, mitingdə iştirak etməyəsiniz. Yəni, faktiki olaraq qeyd etmək istəyirəm ki, Azərbaycan xalq cəbhəsi olaraq, milli şuur olaraq biz bu mitingi icazə verilsə də faktiki olaraq razılaşdırılmamış bir mitingin şərtləri altında keçirdik. Çünki həbslərin, təziklərin, təqiblərin, repressiyanın miqyası bunu deməyə əsas verir. Yəni, bugün Azərbaycanda İlham Əliyevin dediyi kimi sərbəst toplaşmaq azadlığı təmin olunmayıb, əslində Milli Şuranın 17 sentyabr mitinginə yaradılan maniyyələr, çoxlu sayda həbslər və mitingdən sonra da bu repressiyaların davam etməsi miting iştirakçılarına, fəallarına qarşı onu deməyə əsas verir ki, Azərbaycanda sərbəst toplaşmaq azadlığı yoxdur. Azərbaycan hakimiyyəti insanların konstitusiya hüququna hürmət eləmir, sərbəst toplaşmaq azadlığını faktiki olaraq qadağan edib. Amma hər halda pambıq söhbətinə qayıdaq. İstəyirəm xalqımız İlham Əliyevin pambıq avantyurasının hansı hesabatların, daha doğrusu hansı hesabsızlığın üzərində qurulduğunu daha yaxşı anlasın. Hökumətin apardığı siyasət rasional deyil. Nə mənada? Bugün baxın, deməli, bu il bizim pambıqdan əldə edəcəyimiz valyuta 45-50 milyon dollar olacaq. Ancaq Azərbaycan taxıl məhsulu idxalı üçün 400 milyon dollar pul xərcləyir. Yəni, ölkədən 400 milyon dollar çıxır. 10 dəfə artıq. Və onu da nəzərə almaq lazımdır ki, bugün dünya deməli, ölkələri, pambıqçılıqla məşğul olan ölkələrin istehsal etdiyi məhsul 25 milyon tondur. Və bir o qədər də artıq deməli, ambarlarda ehtiyat yaranır. Yəni, baxmayaraq ki, istehlak il ərzində 24 milyon tondur.
Yəni, hər ildə istehlakdan 1 milyon ton artıq pambıq istehsal olunur. Və get-gedə istehlak azalır, burada da fərqli səbəblər var və belə olan halda Azərbaycanda pambıqçılığı inkişaf etdirib, bu sahədən gəlir əldə etmək haqqında düşünmək demək olar ki, absurddur. Azərbaycanın özünün bugün kifayət qədər kənd təsərrüfatı məhsullarına ehtiyacı var. Dediyim kimi, ərzaq buğdasını biz çox təsvirlər olsun ki, xaricdən gətiririk və çox baha qiymətə əldə edirik. Özümüz daxildə istehsal edə bilərik və ucuz məhsul əldə edə bilərik və həmin məhsuldan keyfiyyətli çörək əldə edə bilərik. Çox təsvirlər olsun ki, dediyim kimi, bizim hər ildə 400 milyon dollara qədər vəsaitimiz yalnız taxıl idxalı üçün ölkədən çıxarılır. Digər tərəfdən baxın. İndi prezident vurğuluyor ki, biz ətə olan tələbatımızı tam ödəyirik. Çox təəssüflər olsun ki, ətə olan tələbatın yalnız biz 38%-ni ödəyə bilirik. Südə olan tələbatın yalnız 50%-ni ödəyə bilirik. İndi son 8 ayın statistikası göstərir ki, Azərbaycan bu sahədə demək olar ki, geridə qalır. Bu ilin statistikası ilə, 8 aylıq statistika ilə, keçən ilin 8 aylıq statistikasını müqayisə edəndə 2 dəfə ət idxalı artıb. 100% artıb, 61% süd idxalı artıb. Orada digər məhsulları da deyə bilərəm, meyvə tərəvəz idxalı 31% artıb, şəkər idxalı artıb, çay idxalı artıb, bitki yağı idxalı artıb. Demək olar ki, əsas kənd təsərrüfatı məhsullarının idxalı artıb. Bu da ona görə artıb ki, çox təəssüflər olsun ki, son zamanlar hökumət daha çox, deməli, örüş sahələrini, təbii biçəkləri dövriyədən çıxarıb, İndi də bu ildə pambıq istehsalı üçün onu əkinə veriblər. Əlbəttə belə olan halda, deməli, hökumətin rasional olmayan siyasəti qabarır, ortaya çıxır. Yəni, bunlar bugün, deyək ki, istehsal etdiyi pambığın bazarı haqqında heç bir anlayışları olmadığı halda, yəni bu bazarın özü, deməli, gələcəkdə, necə özünü göstərəcək, Azərbaycan üçün faydalı mı olacaq o qiymətlər, fayda gətirəcək mi? Bu haqda, deməli, o qaranlıq olduğu halda, məlumatsızlıq olduğu halda Azərbaycan öz daxili bazarını idxalın demək olar ki, ümidinə qoyur. Yəni, bizim özümüzün taxıl, ət, süd, ondan sonra yumurta, çay, şəkər, və bitki yağı istehsalına çox ciddi ehtiyacımız olduğu halda bugün baramaçılığa meyilləniblər, sonra pambıq istehsalına meyilləniblər. Əslində, aydındır məsələ. Deməli, burada bunlar təmiz gəlir əldə edirlər. Baxın, fermerdən 50 qəpiyə alıb, bunlar bunu 1 manat 50 qəpikdən satışa verəcəklər, dünya bazarına çıxaracaqlar. Və əlbəttə burada bu MTQ-lar, hansı ki bu işlə məşğuldur, arada vasitəçidir, onlar daha çox gəlir əldə edəcək. Və bu MTQ-lar da məmur oliqarxlara mənsub olduğu üçün məmurların da marağı ondadır ki, onlar daha çox gəlir əldə etsinlər. Yəni bu il əgər 40 milyon dollar ölkəyə valyuta gələcəksə, bu o demək deyil ki, bu sahə gəlirlidir. Gələcəkdə də, mən deyək ki, bu sahə ilə bağlı məşğul olan bir adam kimi deyə bilərəm ki, gələcəkdə də bu sahə bizim üçün bir o qədər gəlirli olmayacaq. Kifayət qədər güclü oyunçular var və Çindir, Amerikadır, Hindistandır, sonra hətta Özbəkistan bu bazarda xüsusi yer tutur və bunlar demək olar ki, istehsal vasitələrində özləri istehsal edirlər və bunların emal müəssisələri kifayət qədər uzun müddətdir ki, son müasir texnologiyadan təhciz olunub və onlar həm də emalda məşğuldurlar. Belə olan halda əlbəttə pambıqçılığın inkişafından danışmaq yersizdir və biz diqqəti yönəltməliyik ölkə bazarında tələb olunan kənd təsərrüfatı məhsullarının istehsalına. Pambıq İlham Əliyevin yeganə xilas yeridir, kəndir toxuyacaqlar. Axı, intihar edənlərin sayı artdıqca ölkədə kəndir, mələfə və ya intihar üçün istifadə edilən digər predmetlərin də qıtlığı yaranır. Çörək onsuz da qəhətə çıxıb, maaşlar verilmir, təqaüdlərdən faiz götürürlər, regionun lider ölkəsinə çər dəyib, regionun ən kasıb ölkəsi saydıqları Gürcüstanda elektrikin qiyməti 50% aşağı salındı, təqaüdlər isə 30% yuxarı qaldırıldı. Azərbaycanda elektrikin qiyməti
30% qaldırılır, təqaüdlərə isə 3%-lik əlavə edilir. Lider dövlətdir axı. İndi ağzını pambıqlığa diriyiblər. Ümumiyyətlə, Azərbaycanın torpaq iqlim şəraiti imkan verir ki, biz özümüzün ərzaq mallarına olan tələbatımızı tamamilə 100% daxili istehsal hesabına ödəyək. Bəzi ölkələrdə bu mümkün deyil, ancaq bizdə fərqli iqlim şəraiti olduğu üçün bu mümkündür. Ona görə də Azərbaycanda heyvandarlıq məhsullarının istehsalıdır, ondan sonra deyək ki, ərzaq buğdası istehsalı, xüsusən buna önəm vermək lazımdır. Və digər tərəfdən biz, əgər ölkəyə valyuta gətirmək istəyiriksə, burada isə biz meyvə-tərəvəz istehsalına xüsusi önəm verməklə ölkə valyuta gətirə bilərik. Yəni, Azərbaycan şəraitində kifayət qədər çoxlu sayda meyvə-tərəvəz növləri var ki, onları biz daxildə istehsal edək, keyfiyyətli istehsal edək və onların maya dəyərini aşağı salaq, məhsuldarlığı artıraq və keyfiyyətli məhsul istehsal edib, onu dünya bazarına çıxara bilək. Xüsusən biz Avropa bazarı üçün deyək ki, keyfiyyətli məhsul istehsal edə bilərik, rəqabət qabiliyyətli məhsul istehsal edə bilərik, onun qablaşdırılmasıdır, daşınmasıdır, müasir tələblərə uyğun olaraq bunu həyata keçirə bilərik və ölkəyə gəlir gətirə bilərik. Bugün əsasən buna fikir verilməlidir. Nəinki bilirsiniz, çəkil bağlarının genişləndirilməsi və baramaçılıqla məşğul olması bu elə gəlirli sahə deyil. Və bilirsiniz ki, Çin barama istehsalında lider olan bir ölkədir. Onlar uzun müddətdir bu işlə məşğul olurlar, bunun emalını da yüksək səviyyədə təşkil ediblər və bugün o çəkil bağlarının əvəzində biz daha çox tələb olunan, yəni ki, digər meyvələrin istehsalına məşğul ola bilsək, əlbəttə bu bizim ölkə üçün gəlirli olar və bizim bu işlə məşğul olan sahibkarlar da bu işin marağında olar. İndi isə repressiyalar barədə danışaq. Pambıq varsa, repressiyalar da olmalıdır. Özbəkistanın pambıq diktatoru İslam Kərimov öləndən sonra onun ruhundan yeni diktaturanın estafetini almaq lazım gəlib. Bunu da hər oğul bacarmaz, bizimki isə bacarar. Orta məktəb şagirdlərinin pambıq yığımına yönəldilməsi də bu iştihanın rəngini göstərir. Göyçay rayonu Qızılağaç kəndindəki Bolqaristan kolxozunun pambıq tarlaları. Bu il kolxozçular 350 hektar sahədə bol pambıq yetişdirmişlər. Yüksək məhsul ustası Yaxşı Cəbrayılova hər gün 120-130 kilogram pambıq yığır. Manga başçısı Şəfiqə Rəsulova isə hər hektardan 55 sentner məhsul götürməyə söz vermişdir. Bu günlər kəndin komsomolçularını daha çox pambıq tarlalarında görmək olur. Onlar partiyamızın 21-ci qurultayı və Lenin Komsomolunun 40 illiyi şərəfinə əmək növbəsində dayanmışlar. Məktəbli Fəridə Babayeva gündə 100 kilogram pambıq yığan kolxozçu Roza Osmanova ilə yarışır. Səmərəli əməyin bəhrəsi də fərəhli olur. Kolxozçular indiyə kimi illik planı 30% yerinə yetirmişlər. Diktatura repressiyalarından bəllidir. Pambıq diktaturası isə pambıqla baş kəsmək elmini də öyrətməlidir. Nöyüt qutardı, nöyüt qoxulu diktaturada rahat idi, daha rahat idi, daha arxain idi, daha təravətli idi. İndi pambıq plantasiyalarında dolaşmaq lazım gəlir. Bunun da hirsini çıxarmaq üçün cəmiyyəti süngələmək təcrübəsini şiddətləndirmək lazım gəlir. İnsanları daha rahat, amma daha acıqla məhv eləmək, ailələri daha qəzəblə bədbəxt eləmək, cəmiyyəti daha hirslə qorxutmaq lazım gəlir Nardaranda olduğu kimi. Əsas problem bundan ibarətdir ki, məhkəməyə gəlib zərər çəkmiş şəxs qismində ifadə verən polislər bu təqsirləndirilən şəxslərə istintaq dövründə çox salı işgəncələr vermiş şəxslərdir. Və bu da təbii ki, təqsirləndirilən şəxslərdə qıcıq yaradır və belə olan halda məhkəmədə bu və digər şəkildə sözlü mübahisələr baş verir. Mən hesab edirəm ki, məhkəmənin əsas müdrikliyi ondan ibarət olmalıdır ki, bu prosesi
idarə edə bilsin və prosesi axıra qədər çatdıra bilsin. Ancaq idarə edən hakimlər, sədri edən hakimlər bəzən qərəzlilik nümayiş etdirir. Yalnız təqsirləndirilən şəxslərə iradlarım bildirir. Halbuki zərər çəkmiş kimi təqdim olunan polis əməkdaşları məhkəmədə özlərin kifayət qədər çox yəni etikadan kənar və bəzən təqsirləndirilən şəxslərin ünvanına təkrarlı ifadələr də işlədirlər və belə olan halda bunlara hər hansı bir xəbərdarlıq elan olunmur və bu da təqsirləndirilən şəxslərdə ikili münasibətin, yəni həm onlara münasibətdə və zərər çəkən polislərə münasibətdə məhkəmənin ikili münasibətə yol verdiyi barədə fikir və təəssürat oyadır. Bu gün də belə oldu və Sabunçu rayon polis idarəsinin polis əməkdaşı Elnur Şərifov ifadə verərkən təqsirləndirilən şəxs Zakir Mustafayev dekabrın 25-2015-ci ildə saxlanan zaman ona həmin şəxsin işgəncə verdiyini və eyni zamanda demək ki, hicablı qadınları təhqir etdiyi ilə bağlı ifadə verdi və həmin zaman mübahisə yarandı. Təqsirləndirilən şəxslər həmin polis əməkdaşına öz etirazlarını bildirdilər. Məhkəmə fasilə elan etdi və müşavirədən sonra elan etdi ki, artıq bu cür məhkəmənin prosesi davam etdirmək qeyri-mümkündür və ona görə də Abbas Hüseyin dəfələrlə məhkəmənin mövqeyinə görə prosesi pozur və prosesdə məhkəmə iclası qaydalarına uyğun davranmır. Ona görə də onun iştirakı olmadan prosesi davam etdirilməsi barədə qərar qəbul edib. Bu isə təqsirləndirilən şəxslərdə etiraz yaratdı və onlar bildirdilər ki, əgər Abbas Hüseyin məhkəmə iclasında iştirak etməyəcək halda onlar da prosesdə iştirak etmək niyyətində deyirlər. Eyni zamanda bunların müdafiəsini həyata keçirən vəkillərdən imtina etməklə bağlı fikirlərini bildirdilər. Ancaq məhkəmə öz qərarında israrlıq nümayiş etdirdi və ona görə də məhkəmə növbətdə də təkrar salındı. Və repressiyaların dalğasında hələ bir Zahidovların işi də hərlənir. İkinci ildir ki, davam edir. Onların yeganə günahı odur ki, mənim qohumlarımdır. Onlar mənimlə qohum olanda isə nə Azərbaycan saatı vardı, nə Azadlıq qəzeti vardı, hətta xalq hərəkatı da yox idi. Heydərizm vardı. İndi 21-ci əsrin başlanğıclarında həmin o heydərizm bütün qaramatlığı ilə dirilib, dirsəliyib Azərbaycanın azadlığı, azərbaycanlıların azadlığı uğrunda mübarizə aparır. Hər kəsi cəzalandırır. Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdən salamat qalanların hamısını cəzalandırır. Mənim qohumlarım da bu qəbildəndir və onların günahı budur ki, mən onların qohumuyam və salam, şüt tamam, başqa günahları yoxdur. İlkin baxış necə keçdi? İlkin baxış elə çox ciddi qanun pozuntularından aparılır. Belə ki, təqsirləndirilən şəxslər gətirilmir. Halbuki təqsirləndirilən şəxslərin özünün hüquqları var, öz müdafiə hüququ ilə bağlı. Hətta müdafiəçinin iştirak etməsi belə təqsirləndirilən şəxslərin gəlməməsini əsas vermir. Çünki müdafiəçi təqsirləndirilən şəxslərlə eyniləşdirilə bilməz. Təqsirləndirilən şəxslərə biz hüquqi yardım göstəririk. Əsas iradə, əsas söz, öz hüquqlarını müdafiə eləməkdə əsas söz sahibi təqsirləndirilən şəxslərin özüdür. Və hesab belə ki, təqsirləndirilən şəxslər olmadan ilkin məhkəmə iclasının keçirilməsi çox ciddi qanun pozğunçudur. Bundan əlavə, deməli, birbaşa qanunvericinin tələbinə görə əmrləri təqsirləndirilən şəxslərin bir iş icraat üzrə təqsirləndirilən şəxslərin birinin müdafiəçisi varsa, digər təqsirləndirilən şəxsin müdafiəçinin olması məcburidir. Burada siz həmin gəlməyən təqsirləndirilən şəxsin belə müdafiəçisi belə olmadan, formal cəhətdən də olsa, ilkin baxış iclasının keçirilməsi, deməli, çox ciddi qanun pozğunçudur. Və hesab edirik ki, elə bu, belə bir pozuntu ilə başlayan məhkəmə prosesinin gələcəyi necə olacağı, yəni bizə müsbət obyektiv işə baxır, qanun qərar qəbul edəcək, bizə çox əsaslı vəsadətlər verdiniz, vəsadət. Bəli, mən vəsadət verdim, vəsadət ümumiyyətlə məhkəmə hazırlıq ilkin baxış iclasında məhkəmə baxışının məhkəmə istintaqı ilə aparılıb-aparılmaması, bu istintaqın tam və ya qismən aparılması, əlavə sübutların tələb edilməsi, əlavə sübutların tədqiq edilməsi ilə bağlı məsələlərə, yəni ilkin baxış iclasında məhkəmə baxır. Yəni, mövcud vəziyyətdə mən birinci instansiya məhkəməsində belə bir vəsadətin verildiyi, yəni əlavə sübutların tələb edilməsi, müdafiə tərəfinə aid sübutların tədqiq edilməsi ilə bağlı, yəni
vəsadət verilmişdir və birinci instansiya məhkəməsi tərəfindən isə bu vəsadət təmin edilməmişdir. Halbuki birbaşa qanunvericinin tələbinə görə ədalət mühakiməsi tərəflərin çəkişmə prinsipi əsasında keçirilməlidir. Həm ittiham tərəfinin, həm müdafiə tərəfinin bərabər hüquq və imkanları olmalıdır. Yəni ki, birinci instansiya məhkəməsində isə dediyim kimi bu prinsip pozulduğu üçün biz apellyasiya instansiyası məhkəməsində həmin o birinci instansiya məhkəməsi tərəfindən yol vermiş həmin qanun pozuntularını aradan qaldırılaraq, yəni çəkişmə prinsipinin təmin edilməklə məhkəmə başçının deməli məhkəmə istintaqı ilə aparılması və göstərilən əlavə sübutların, yəni müdafiə tərəfinə aid sübutların tədqiq edilməsinə dair vəsadət verildi. Təsdiq edilərsə aldı ki, yəni ki, icazə yoxdur ona görə. Əslində qalanda məhkəmənin bu vəzifəsi olduğu halda hələ məhkəmə yəni bu işlə, məsələ ilə bağlı qərar qəbul etmədi və məhkəmə iclasını təxirə saldı ki, yəni ki, hardasa növbəti məhkəmə yəni ki, təxirə salındığı keçiriləcək gündə, yəni bununla bağlı prokurorun rəyi bilindikdən sonra qərar açıqlanacaq. Dünən proqramın sonunda səsləndirdiyim elanı bir daha xatırladaraq sizdən ayrılıram. Bu proqramın girişində sizə fərqli bir loqo təqdim edildi. Bu, Azərbaycan Saatının yayılacağı televiziya kanalının loqosu və proqram girişidir. Azərbaycan Saatının yayımda olduğu 4 il yarım ərzində biz dəfələrlə televiziya kanalı dəyişdik. Bəzi kanallarda hətta cəmi bir proqram verə bildik. Bu kanal dəyişmələri bizdən asılı deyildi əlbəttə. Biz çox əziyyətləri gördük. Azərbaycan Saatının kiçik, amma çox böyük missiyalı komandası həbslərə salındı, sərgərdan edildi. Amma biz bıqmadıq, yorulmadıq, usanmadıq, davam etdik və davam edirik. Amma özgə atına minən tez düşər. Biz də bu məsələ nəzərə alaraq öz kanalımızı yaratdıq. Turan TV adlandırdığımız bu kanalda Azərbaycan Saatı əvvəlki qrafik üzrə şənbə və bazar günləri Bakı vaxtı ilə saat 21:00-da yayında olacaq. Azərbaycanla bağlı xəbər, yorum proqramlarının dövrülüyünü isə gündəliyə qədər artıracaq. Bir müddətdən sonra isə gündə bir neçə saat proqramlarımız olacaq. Bu artıq bizim öz kanalımızdır. Bərbaşdan bizi kimlərləsə gizli əlaqələrdə ittiham etməyə çalışanları da məyus edirəm. Bu kanal mənim təşəbbüsüm də və yalnız azərbaycanlı iş adamlarının dəstəyi ilə yaradılıb. Turan TV heç bir beynəlxalq donor təşkilatından maddi dəstək almadan yaradılıb. Başqalarının bir neçə yüz min dollara yaradıb ərsiyə gətirə biləcəyini biz olduqca xırda görünən bir məbləğlə başa gətirdik. İşin əsası işləməkdir. Gecəni gündüzə qatıb işləməkdir. Biz də millətimizin azadlığı, cəmiyyətimizin informasiya blokadasından xilas edilməsi naminə hər cür məhrumiyyətlərə qatlaşdıq və qatlaşırıq. Turan TV qapadıla bilməz, qapadılmayacaq. Turan TV daim efirdə olacaq. Bizimlə əməkdaşlıq etmək istəyənlərin hamısına qapımız açıqdır. Qənimət Zahid öz telekanalını qurdu xəbərini bütün tanışlarınıza, dostlarınıza yaya bilərsiniz, amma bunun Qənimət Zahidə aid olmadığını da bilin. Bu, Azərbaycan demokratlarının televiziya kanalıdır. Azərbaycanda demokratiya uğrunda kompromissiz mübarizə aparan, Əliyev xanədanının qarşısında əyilməyən, dik duruşu ilə demokratiyanın və azadlıqların örnəyi olan qürurlu, əzəmətli azərbaycanlıların televiziya kanalıdır. Bu sürprizi Azərbaycanda demokratiya söz azadlığı uğrunda mübarizə aparan əqidə dostlarıma, diktaturaya qarşı dirənişin içində olan bütün azərbaycanlılara hədiyyə olaraq qəbul etməyinizi rica edirəm. Bizi vururlar, amma biz böyüyürük. Yenə də vuracaqlar, daha da böyüyəcəyik. Turan TV Azərbaycanda alternativ fikrin tribunası olaraq yaradıldı. Azərbaycanda müxalifət yoxdur deyənlərə bir cavab kimi yaradıldı. Azərbaycanda müxalifət var. Alternativ ictimai siyasi liderlər var. Alternativlər indi diktatura quranlardan qat-qat güclü və ağıllıdırlar və Turan TV də bu gücün, bu ağlın tribunası olaraq meydandadır. Turan TV-nin frekansları isə ekranda sizə təqdim edilir. Onu bütün Azərbaycanla paylaşın və Azərbaycanın televiziya məkanında monopoliyaya bir dəfəlik son qoyulduğu xəbərini bütün ölkəyə yayın.
eyni zamanda vətəni sevən, onun sabahını, özünün sabahı qədər dəyərləndirən, həyatını, gələcəyini Azərbaycan adı olmadan təsəvvür edə bilməyən bütün iş adamlarımıza da müraciət edirəm. Nədən siz bu layihəyə dəstək olmayasınız ki? Nədən qorxunuzu yenib millət üçün bir nəfəslik kimi zühur edən bu televiziya kanalının yaşaması, inkişaf etməsi üçün cəhdlər göstərməyəsiniz ki? Mənə inanın, əgər Azərbaycanda güclü alternativlər olmasa, sizin bütün varlığınızın, qurduğunuz işin, qazandığınız pulların da heç bir zəmanəti olmayacaq və indiyə qədər olduğu kimi şübhəsiz daha artıq şiddətlə sizi müflis edəcəklər, sıradan çıxaracaqlar, məhv edəcəklər. Turan TV-nin bütün izləyicilərinə isə saygıyla bildiririk ki, bu kanal Azərbaycan saatının davamıdır, məntiqi davamıdır. Azərbaycanda söz azadlığının təntənəsi naminə qurulan bir binadır. Azərbaycanın müstəqillik tarixinin ən böyük media layihəsidir. 4 il yarım bundan əvvəl biz Azərbaycan saatını ölkəmizin istiqlal tarixinin ən böyük media layihəsi olaraq qurmuşduq. İndi də bu ilkə imza attıq. Ölkəmiz və xalqımız naminə, respublikamız naminə. Sizin hamınızı təbrik edirəm və sizə xoşbəxtlik arz edirəm.